Buyurun özünüzü təqdim edin. Mən İmanov Orxan. Hal-hazırda bu gün gəlmişsiniz, bugün Əllərin Bərpa Mərkəzinin qarşısında qaidilər olaraq. Deməli, bu günləri bura gəlməyimizin səbəbi mən bir neçə dəqiqə də bundan öncə içəridə olmuşam. Deməli, həm sənədlərimlə bağlı, ümumiyyətlə sənədlərimlə bağlı gəlmişdim ki, təkrar komissiyadan keçmişəm. Əlavə olunmayan maddələr vardı, bir də komissiyadan keçdim, həmin maddələr əlavə olunub, bir sistemə vurulmalı. Çünki mən ikinci qrup əlilim, həmin əlilik ləğv olunmalıdır və yenidən baş disekdə vurulmalıdır sistemə. Bu, həmin ki, bu sənəd. Mən içərdən adı, həkimin adı yadımdan çıxdı, o indi xatırlayıb deyərəm. Həmin həkim, o baş komissiyada oturan, bununla uca dördüncü səfərdir ki, məni yola verir. Hər dəfəsində gəlirəm. Qardaş, deyirəm, gələndə deyəndə, get komissiyanın vaxtına yazıl, nə bilim neyinə. Mənə demir komissiyaya yazıl. İndi gəlmişəm. Deyirəm ki, mən Beyləqana gedim, qaydım masazıra, bir də qaydım bura təzəndən. Yol ölçürəm, mən dedim, ora get, bura get. Mənə bir də təzəndən deyir ki, get komissiyaya yazıl, komissiya nə vaxt çağırsa onda gəl. Mən də gedib gəlməyə pulum yox, heç nəyim yox. Çıxırıq indi bayraq çıxıram. Onların özünün işçisi, bir dənə işçi, bilmirəm kimdir, cavan oğlandır. Nə adım bilmirəm, nə vəzifəsim bilmirəm, heç nəyə bilmirəm. Düşüb ortalığa, qışqırıq ki, siz qazilər hamısı şüvənsiz, sizə görə utanıram. Hə, mən də qaziyəm, deyirəm, nəyin qazidir, göstər sənəti, mən sənə təqdim edirəm, qardaş, bana, mən qaziyəm. Orxan, şikayət nədir? Şikayət odur ki, sənətimə baxmırlar. Vurmur sistemə, məni yola verir. İkinci də ki, hörmətsiz deyirlər, deyir ki, qazilərə görə utanırıq. Mən də deyirəm ki, qardaş, neyləmişik? Gelib döyüşmüşük, ona görə utanırsınız bizdən. Cəmatın üçün qışqırır ki, şüvənin yeriniz gəlib burada, sizə görə utanırıq. Niyə utanmarsınız bizə görə? Nə zamandan gəlib gedirsiniz, utanmarsınız? Mən uşaq, bax, dördüncü səfərdir gəlirəm, müxtəlif günlərdə. Artıq 20 günə yaxındır ki, mən gəlirəm. Arifə xanım, siz özünüz də yaxşı bilirsiniz ki, mən nə vəziyyətdəyəm, mənim vəziyyətimi bilirsiniz. Mən hər dəfə gəlib bura gedə bilirəmmi? Taksi ilə gəlib gedirəm. Pulum yox, param yox. Mənə heç kim bir qəpik maddi yardım vermirsiniz, mən daha yaxşı tanıyırsınız da, bilirsiniz, ailəmin içində olan adamsınız. Bilirsiniz, mənim vəziyyətim nətərdir. Əlil övladım var, anam, atam əlil. Hər şey, mən bütün hər yerə pul xəstirəm. Özü bilirsiniz, mənim vəziyyətim nə gündür. Hər dəfə gəl bura get, yola verirlər, fırladılar adamı. Belə şey olar, bax, bu bunun sənəti. Hələ sistemə vurulmayıb. Görürsünüz, kasi ilə gəlib, 4 santıda ayağında sümüyü yox. Siz də öz ad soyadınız. Abbasadə Hümmət, mən də Qarabağ qazisiyəm, 2-ci Qarabağ qazisi. Hümmət, bu Qarabağ müharibəsində harada döyüşmüsünüz? Cəbrayıl Qubadlı Laçın, 3 günlərə salmışam. Burada ən böyük hörmətsizliyi, yəni həkimlər və yaxud da ki, sənət dənəsə edirlər, yəni bizi yola verirlər həqiqətən. İndi qardaşımız da Orxana 4 dəfə get gəl. Bizim də məqsədimiz odur ki, yəni əllərə, Qarabağ qazilərinə əsasən də diqqət qayğı böyük olmalı, cənab prezident dediyi kimi. Amma burada bəzi işçilər, bəzi məmurlar hörmət eləmir. Bu vəziyyətdə gəlirsiniz, eləmi hər dəfə? Ayağınız da qışqırır, içərdə. Həkim necə qışqırırsa, deyirəm ki, akşi, niyə qış, belə elə, sən deyəsən, deyirəm, qulağım eşitmirsə. Mən deyirəm, qışdırım, biri var səsi yüksək deyəsən, mənə eşitim, bir də var üstümə qışqırasan. Az qalır ağzı köpüklənsin, gözləri çıxır yerinə ki, mən sənə deyirəm, get komissiyadan keç. Deyirəm, necə dəfə keçim komissiyadan, qardaş, bu sənətdə, qardaş, deyibsən, maddə yazılır, yazdırmışam, bax, çəkin yaxından. 2 dənəm 21A, 40C, 21A, həm sülh dövründə, baxın, yazılıb. Həm dinç dövrdə, həm də müharibə dövründə hərbi xidmətə yararsız, mən iki dövrdə də yararsız, məni get-gələ salırlar. Qardaş, deyirəm, ikisində yararsızam. Nə istəyirsən məndən? Yeni də öz dediyini deyir, get komissiyadan keç deyir. Deyirəm, komissiyadan keçmişəm, bu sənət yetərsizdir səgər. Bunu deyən ki, keçmə, get komissiyadan keç, elə gəlin burada xəstəliyimi təyin edeyim, verin də qrupumu. Niyə, sürünürəm mən? Hətta deyirəm, onun işçisi, həkim də, polis də, müdaxilə eləmir o işçiyə. Deyir ki, utanıram, deyirəm, niyə utanırsan, ay qardaş? Deyirəm, gəl çıx sözümü çöldə denə. Haqqımızı istəyirsiniz, axı siz. Deyir, utanıram mən sizdən, şüvənini yeliriz burada. Şüvənini yeliriz biz burada, nəyə nəməliyik? Siz də özünüzü təqdim edin. Hüseynə var, edmiyiz, babababala oğlu. Susun, qayıtdan gəlmişəm, Mən sözüm odur ki, hələ qrup təyin eləməyiblər, mənim işim papalindədir. Gəlib gedirəm, qardaşlarımın da yanındayım. Hələ dövdə sizə heç bir yardım eləmir.
Danışmağınla bağlı problemim var. Bununla bağlı müalicələr eləyirlər. Bu müalicə eləyirlər, eləmənə. Anda bu belə ki, yəni özümüz gedirik. Özümüz düşürük də davamda. Uşaq var, işləmir, elə eləmir. 3 dənə o pensiya almır. 3 əskər böyüdü. Sabah əskər istəyəcək gələr ki, əskər ver. Nətər verəcək? Nuriyev Azim Nazim oğlu. Mən vətən müharibəsində Füzuli, Cəbrayıl, Qubaxçı, Hazırıq, Laçın istiqamətlərində yaralanmışam. Füzuli, Cəbrayıl istiqamətində travma almışam. Kəllə beyin travması. Hələ sənədlərimi vurmuşuq videoya, hələ bir xəbər yox. Hələ heç nə təyin olmuyor. Bizi süründürürlər. Nə vaxt da gedirik bura. Zamanatı çox edəcək. Susumqay şəhərindən. Ailə var mı? Bəli, bir dənə körpə uşaq var. İşləmir, eləmirik. Biz də gözümüzü pensiya etdik, deymişik ki, uşağı nəyəsə edir. Bu gün Allah şahiddir. Uşağın atası kirayə qalır. Bir qəpik də dövlətdən yardım alır. Yox, heç almıram. Bu da qazilərimiz ola hörmət. Bu kimin mikrofonu? Sizi onu deyənlər tanısın ki, siz də təcrübəli çağınızı qoymuşsunuz. Bugün sağlığınızdan olmuşsunuz. Onlar burada oturub ölkədə hazırda yiyənlər. Hörmətli izləyicilər, gördüyünüz kimi bunlar Qarabağ qaziləridir. Onlar da gəlir. Burada göstərərəm. Niyə göstərmirəm? Bu dəqiqə göstərərəm. Çağırın. Beyin necə qorxundansız yadından çıxdı yadı. Bir də Orxan, yaxınlaşın tələb eləyin də sizi görə qəbul eləyirlərmi? Qəbul eləyəcəklər eləməyə. O həkim mi bizi təzən? Mən deyir ki, mən sənə demişəm, get özə beləçi. Deyirəm, ay kişi, qışqırmağın da həddi var da, mən eşitmirəm o demək deyir ki, sən qışqırmağsan. Sən deyə normal səsi yüksəyin də səviyyəsi var da. Az qalır ki, maska ağzından düşsün. Maskavı tax deyirəm sənə, filan ilə, deyirəm ki, maska təngənəfəs olmuşam da, biləkənlə çıxmışam. Taxa bilmirəm, hövsələm daralır. Maska cibimdədir, baxın, mən qanuna tabi olan, maskanı taxıram mən, indi açıq havada deyin taxmamışam. İndi biləkən çıxmışam, təngənəfəs olmuşam da, başa düşüləndir. Güya ki, bizdə virus var, köcəpulları. Özləri viruslar, özlərindən onamara virus düşür. Bizi virus, virus düşən idi, biz 85 min nəfər bir yerdə döyüşdü, niyə virus düşmədi onlara? 85 min nəfərin içində düşərdi də virus. Bir tutulkadan 40 nəfər su içəndə niyə düşmədi? Onda düşərdi də. Qeyrətiniz olsun deyirəm. Adamı bu qədər hövsələdən çıxartmayın. Biz dövlətə qarşı deyilik, dövlətçiliyə qarşı deyilik, prezidentə qarşı deyilik. Biz həmişə dövlətçiliyimizin yanındayıq. Bax, bu cür məmurlar, bu cür insanlar bizi dövlətə qarşı məcbur eləyir ki, çıxın dövlətə qarşı. Qardaş, deyirik, dövlətimizə qarşı çıxmaq istəmirik də, məcbur eləyir. Bax, itəliyə-itəliyə aparırlar ki, gedin dövlətə qarşı hamımız olun müxalifət. Məcbur eləyirlər ki, olun müxalifət. Deyirik, qardaş, müxalifət deyilik. Bax, bir tərəfi, dövlətin prezidentin yanındayıq. Biz cənab prezidentin əmrinizi verən adamıq, biz əskərik, biz əmr quluyuq, bizi məcbur eləməyin. Yenə də Dövlət Sosial Müdafiə Fondu, müdafiə, nədir, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin işçiləri yığıblar bax bizi bura. Deyirəm, nə istəyirsiniz? İstədiklərini də demirlər. Ay qardaş, pul istəyirsən, pulumuz yoxdur, verə bilməyəcəyik. Faktiki saxta əlilik düzəltmirik, deyəsən ki, saxta əlilik düzəldirsən, gətirib pul ver düzəldir. Minlərlə insanlar gətirib Türkün məsələni kəsmişsiniz o bir yana. Bəs yaxşı, biz nə qayrıq? Gəlib gedə bilmir yaxı. Hövsələmiz, səbrimiz yoxdur axı. Nə deyil, nətər deyək? Bax, yol pulun zadını haradan alıb gəlir? Allah anlə olsun, Ərbəq hanım. Təqayət də çoxdanla vurulub gedib. Yoxdur pul. Taksi ilə gəlib gedib. Yəsiz bilirsiniz, otura bilmirəm, dura bilmirəm. Vəziyyətinizi görürəm. Gördüyünüz kimi, əziz izləyicilər, bu Qarabağ qaziləri, bu vətən oğlanın hər birinin əlində, bax, qolunda, bax, bu vəziyyətdə hasalardan Əmək və Əhalinin Sosial Müdafiəsi nəzdiyində yerləşən əlillərin bərpa mərkəzinin qarşısına gəliblər. Onlar onlara edilən haqsızlıqlara görə etirazlarını bildirmək üçün gəliblər, yığışıblar. Hələ də onları qəbul eləyən yoxdur. Düzdür, əlilliyin meyarının təyin edilməsində bağlı da onların narazılıqları çox böyükdür. Hələlik bu qədər. İndi əlavə sözünüz varsa deyin. Əlavə sözümüz odur ki, bizdən utanan həkim qanında Azərbaycan qanı daşıya bilməz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində yerləşən, bax bu əlillərin bərpa mərkəzində işləyən hərbi qulluqçu mülkü fərq eləməz. Kimdirsə,
Bura gələn hər bir kəs əlildir, xüsusilə də vətən müharibəsində iştirak edən əlillərdən utanmaq ən azından ermənilikdir. Mən bundan başqa söz deyə bilmərəm. Üzümə qarşı qırmızı-qırmızı dedi ki, mən sizdən utanıram, şüvənli eləyirsiniz deyir Kəlbutun. Nə şüvənli eləyirik? Bax, mədəni şəkildə girmişik qardaş. Biz əgər yola verirsinizsə, işimizi həll eləyirsinizsə, niyə biz danışmalıyıq, hə? Mən sual verirəm indi, onlara da verirəm, sizə də. De bax, niyə danışmalıyıq? Əgər işimiz həll olursa, Qazilərə hörmətsiz eləmək. Allah bunu göstərir. Onu tanımırlar onsuz da. Bu kağızı Bakının ac yerini. Yaxınlaşın Orxan, yaxınlaşın yerə sizi qəbul edən olacaq. Mən gəlib polislərə deyir ki, gedin bunu uzaqlaşdır, nə burdan deyir. Bunlar gəlib burada şüvənliyə eləyirlər. Baxın görün, elə olar mı? Bayaqdan bıraxmırlar qazları. Qazdan da gəlsin.